Kai Havertz bunlar hücumçu kimi normalın oynadığına başlayıb. Yəni hücumçu dedi yanvarda, almadılar dedi bununla. Ne deyib, ben sən hücumçu da ölsən, bir de oyuna görürüm, bu da başlayıb vurmağa. İşte vururum. Real Madrid'e gol vurmuşlar, yanlışlıkla biri var oralarda. Mourinho, sus, Turan, Arda, Turan. Şeye zad eləmişler sonra. Bütün oyuna oturup bakırsan ki, nasıl olsun, hiç olmur oyunda. Zordu da. Yıkuladım yok. Yok, seri oldu da. Bak, seri oldu da. Akşam seyir hürmətli amcaslar, Vuvuzela Media təqdimatında. Bergan'ın baş sponsorluğu ilə Avropa Əhval Veyiş efirdədir. Qonaqlarımız həmişək kimi Şahin və bugün yenidən aramıza qayıdan legionerimiz Riyad AK Qatdi. Xoş gəlmişsən. Welcome back home. Çox xoş oldu sizləri görmək. Bizə görmək. Çox da xoş olmadı, amma yəni pisdir. Onda keçəyik. Pis olmayan mövzulara. Turun mərkəzi qarşılaşmasından. Ümumiyyətlə, günlərin mövsümün də ola bilər də. Oyun olaraq. City, Liverpool. City Liverpool. Şahit edin. Nəsələ, Walker orada, Luis Diaz. Luis Diaz Walker'i aparıb gətirir deyə. Aparıb gətirmədi ümumiyyətlə. Bastırdı. Gətirmədi. Gətirmədi. Amma gətirən orada hakim oldu da. Yəni, City'ni gətirdi. Jeremy Doku'nun hərəkətinə görə, yəni indiki zamanda qırmızı verirlər. Hələ bir hakimi də aparırlar araşdırmağa ki, sən nətər oyun idarə etsin ki, belə şeyə sənin yanında kimsə özünə belə buraxır. Hə, bura, bu qədər buraxa bilirsən yanında özünü. Onu davam dedi. Michael Oliver də desən ki. Yes. Michael Oliver kimi mən ümumiyyətlə belə hələ yaxşılarından saydı da orada. Oranı yaxşıdır. Michael Oliver kimi mən İkinci, belə deyim də. Çox belə pis biri var ki, pis hakimdir, pis hakim. Misal üçün də bilirsən ki, bu pis bacarıqsız deyə. Bu belə simasız hakimlər olur. Bilinmirsən, bu sifətinə baxsan bir emosiya görmürsən də. Bildiyin bu belə şey olur. Əslində elə də olmalıdır prosto. Yox, biri var Kalina kimi misal üçün. Bir o Köypers. Sən xarizmatikdir sən. Yox, Köypers var da misal. Bunu bilirsən ki, baxışı bəsdir də. Bu Oliver bir də var Əliyar. Adamın yanında kim var bir də? Keçəl. Şey, Şuman Martin yəni. Va o da. Kimi də. Yəni biri var ki, sən emosiyasız. Allahın o Kilimansanosu var ha. Bu hesabımızı bilsən ki, bu pisdir də, başa düşdün. Yəni, ən uzağa belə... Marco Di Bella, bilsən. Marco Di Bella, amma bu Oliver də, sən heç tutamırsan. Elə bir ki, o Oliver, belə deyim də, o deyiləri adi yucu tozu, bir də kimsə. Bu ailə adi yucu tozudur, başa düşdün, belə bir şeydir. City, amma yox, City birinci time belə pis deyil idi, açığı. Liverpool ikinci time Liverpool... Penal verilməli idi. Yox, yəni oyun olaraq Liverpool ikinci time daha... Yaxşı oynadı. O da nəzər alsan ki, Liverpoolun orta müdafiəsində Liverpoolun yəni, nəhayət problemi normal bir yox, problem var idi. Yəni Trent yox, o yox, bu yox yəni. Şey yox idi, hə? Yox, Gomez-di yox. Yox, Gomez sol tərəfdə oynayırdı. Qapısı yox idi. Bu sənin də qapısı getdi oyun ortasında. Olan qapısında da biz IQ problemi var məncə. Edersen də. O biraz ana da oradan. Hər dəfə belə nəsə çıxır öz-özünə. Hər il nəsə eləməlidir o. O, mən sizə deyim də, o Karakidə zatlı da olsaydı Pakistanda, o yolun ortasında şey satırlar, kitna, kitna, kakao zat şeylər, üzərlər, belə-belə şeylərlə. Vay edersin ondan ortasında. Vay edersin o kakaşıydı. Burada yazıblar United'dən qələbə. Mən onu qələbə kimi görmürəm açığı. Yox, Garnacho elədi də elədi. 2 dənə penalti qəşəng qazandı. Başqa heç nə eləmədilər. Yəni oyuna peşman oldum mənə bax. Penaltilər şeyin əl üstü ilə vururlar deyəsən. Birini Rashford, birini Rashford, bir Fernandez. Amma Bruno qəşəng iştirak oldu həmin oyunda. O idi. Qəşəng save oldu orada. Mən gördüm yoxsa. Pickford topa gecikmişdi. Nə tər pişik kimi tullandısa, o elə bir o... Pickford mənə çoxsuz deyirsin, mənə çox ləzzət eləyir. Pickford top oyunlarda bəzən elə oynayır ki, baxırsan ki, nömrə 1-dir. Amin sözü, keçən həftəyə də onları əvvəlki baxırsan ki, alır, bu başımı bıraxın, ey bu. Joe Hart kimi bir şeydir, hə? Joe Hart kimi bir şeydir. Arsenal. Arsenal. 5 dənə vurmadı. Kai Havertz. Kai Havertz bunlar hücumçu kimi normalin oynadmağa başlayıb. Yəni, hücumçu dedi yanvarda, almadılar dedi bununla. Nə deyib, sən hücumçu da ölsən, bir dənə oyuna görürüm, bu da başlayıb vurmağa. Yəni, oynadır hücumçu kimi. Orada şey var, deyəsən, bu Raya Brentforddan arendadır da, Arsenal'da. Deyəsən, orada bəndi var ki, oynaya bilməz, bəli. Sağ olsun, Gentleman olması da sağ olsun. İkidən kimi qışdırırdı. İki dənə özü deyilədi, bir dənə uzaqdan vurdu. Hə, çıxdı qabağa, amma onu qəşəng çıxartdı. Bir dənə də ikinci tam. O birisi kimdir ki orada? Görmədin o qolu öz-özünə şey dedik. Patibran Maksiyyə top dəkdir. Kariyerasının belə pik nöqtəsi o şeyindən az əkişini davə eləməyir. Onun kariyerasının pik nöqtəsi. Yəni, top klub üçün heç vaxtı yəni, qapçı olmamalıdır. Yəni, on... Ver Everton'a misal. Hə, elə klublar üçün. Ver Bournemouth'u duyansındır. Hə, Brian elə orada et donsu. Şəhbiyyət Bournemouth. Olan bir dənə elə qəşəyə qıstaç var ya, Henderson var ya. Hə, Dean Henderson. Manchester'ın da öyrdü o.
Getdi, gəldi. Dubrov qazad, getdilər, gəldi. Bir yarım minisində. Onlar deyəsən, dominoyu para axtarlar. Hədə, həylədir, həylədir. Dubrov qa gəlir, Henderson gəlir. Dexeyə para axtarlar. Oynayınmədi. Amma Arsenal bir də kişi kimi. Kişi kimi də lan bir də. Ya, oynayılar. Bu, mən razım ki. 6-6 vura getdi amma ya. Bu, hə, hə. Görə axşam nəyəcək? Prosto, mən yenə də fikirləşirəm ki, City, mənsə, mən fikirləşmirəm. Gönül istər ki, Liverpool olsun. Liverpool City oyunda o Liverpool kurajı tutdu. Elə bil o ikinci taymda gol vuran kimi Anfield'ın belə reaksiyası. Anfield inandı, Liverpool da elə bil inandı. Daha da inanmağa başladı. Elə bil o kurajı çempionluğa gətirə bilər kimi mən görsən. Mən də istəyirəm əslində Liverpool olsun. Çünki Klopp zadı, ay sağ ol. Mən istəyirəm Arsenal olsun. Arsenal bir səndə yoxsa, indi bilmirəm, formula ilə o şey var, Leclerc'lə Perez dirəşir. Hamilton gəlib keçir. Bunlar da bir-birini qırırlar, Arsenal gəlib çıxır biri orada. Fildir də amma, görək nə var. İndi 4 unutacaqlar bundan sonra, dəyməyəcən zon. Fildir ağacdan aşağı. Amma məncə Avrokuboklardan keçə Arsenal'a daha üstünlük olar. EPL'ə uğurma şansı daha çox olar. Qoy axşam mutlular sən canım. Çox danışmıyor Arsenal'dan, gözləyirdik sonra. Real Madrid var sonra 2-də qələbə qazanıblar. Təxmin demiş. Oldu Aston Villa ha. Hə də sən dedin ya oyuna baxacam 4-0 evində. 4-0. Mənə ucuzlaş yan yana. A hələ bilmirəm, baxmamışam. Nə bilmir, hansı oyun qalıb şeydən? Hansı oyun qalıb? Lazio necə düz deyirsən? Mən ümumiyyətlə yox. Bu demir. Paytaxtda deyiləm, amma deyən də bir. Nə bilmirəm, baxmamışam. Real Madridlə başa vurdular. Amma bunlardan daha önəmli Arda Güler gol vurdu. Arda Güler qəşəng gol vurdu. Vurdu. Soyuqqanlı. Onun bir dənə Maresca-sı var. Eyni şeyi özəl eləyir. Eyni qapçını keçir vurur. Bir dənə yadımda da yox. Eyni cür pas verirlər, eyni cür qapçını keçir vurur. Arda Turan idi, səhv eləmirəmsə. Arda Turan. Atletico vaxtlarıdır. Bax, Türk kanallarının, mən orada bildim ki, bunlar. Mən Atletico həmin oydu 4-0, yoxsa 3-0 olurdu. Axırıncı qolu bana indiyən kimi yadım. Arda Turan vurdu. Komentat edəsə yaxşıdır. Arda Turanın qolu ilə deyir ki, Atletico, başım da elə bir bu, bilsən də, 1-0-da 0-0 gedib. 90+5-də vurub. Real Madridə qol vurmuşdular, yəni biri var oralarda. Mourinho susturar, Arda Turan. Şeyə zad eləmişlər sonra. Bu da ki, yəni, Arda Güler düzdür, mən istəyirəm o kariyası alsın. Şeydir. Amma Arda Güler, yəni bu qədər Türk mediası ömür boyu, Emre Mor'da şirk. Amma hər kisi sakçı deyil. Yəqin deyiblər ki, başlarına gəlib deyəsən, deyiblər ki, Ali Kost deyib. Kimi Ali Vüzul olsun? Həm də daha önce Mart'ın ortasında yazıb qabaqdan olmuş. Yenə zədələn beləyər, sonra mı gəldi? Qabaqdan da qış gəlir anasından. Hansı peşə lazım ola bilər. Barcelona. Ən gənc Türk oyuncu oldu, amma orada da şey var, ən gənc oyuncu qol vurdu, şeydə, Lamaldi, Yamaldi, nədir? Yamal yenə ən gənc qol vurdu. Bu hələ... Hər oyun gol vur, hər oyun rekord vurur. Öncə rekordunu vurur da. Bəcə, yəni, bu qocalmır. Oyuncanın batında ola bu, geriyə gedir bu. Doğru, nə, ən gənc oyuncu. Mən o sevmirəm, ümumiyyətlə. Mən çox danışmaq istəmirəm bu barədə. Barcelona udub, xeyirli olsun mübarəkdir, təbrik edir. Udub nə dəyişdi ki, Barcelona? Heç nə. Amma dəyişmədi, gələn tur Atletico ilə oynayır, nə dəyişir? Atletico bu tur yenə xal itirdi, 2-0 udublar ki, məsələn. Onlar da nalmıq oyunlar, bu. Amma yenə də üçüncü yerdə də, nə deyirsən? Juventus xal itirib. Bax, başlıq olaraq, xalq qazanıb, oyunda xalq qazanıb. Ya, oyunda xalq qazanmayıb. Ya, itirib 2-2 bir də. Yox idi da oyunda. Amma mən ləzzət eləyən, mən bu mövsüm, ən ləzzət eləyən. Kop Miners. Kop Miners o heç, Ederson'la Kop Miners atlandı, möhtəşəmdir bu il. Ən çox ləzzət eləyən, sırf bu ilki Juventus oldu ki, artıq bütün həm rəhbərlik klubun ən zəif nöqtələrini uca müəyyən eləyiblər də. Yəni, bu, siz... Biri Locatelli'nin özü. Biri Locatelli'nin özü. Orta bomboşdur. Sigari çəkilər ortada. Orada elə özü sigari çəkir, amma belə durur, salamzad verir, papağını çıxardır, so. Yəni, ümumiyyət, amma bu mövsüm, keçən mövsümdən fərqlənmədə nə ilə fərqlənir? Juventus geriyə düşən oyunların çoxsunu çevirə bilir. Keçən bu yox idi. Bu il düz deyilir. Çox oyunlar oldu. Makeni asistir istəyirdi amma. Makeni bu artıq 9 dənə asist verib bu sezon. Yo, yo, yo. Ən çox qaytdı o. Yo, yo. Ən çox şeydədir mən bildiyim qədər. Şeyni oynamırdı. Jürüdə də 8 dənə. Yo, Juventus bu il 9 dənə vurur. Ümumi bütün çempionatlar ola bilər. Makeni ya 8-dən eləyib, 7-dən. Yo, seriyada 8-8 Liao Jürüdədir. Ondan sonra gəlir. Bilmirəm, Makeni gəldi, dünən 2 dənə verdi də, bravo. Ya 7-də ya 8-dir. Ola bilər. Ola bilər ki, siz bərabər ola bilər. Amma yəni Makeni belə pismasın artıq. Yox, yox, qəşəng pas verdi. Amma orada Rabiosudur, bu Locatellisidir. Amma tapa biləcək var. Məncə Milinkovic dartıb gətirəcək axırda İtaliyada. Juventus kimi. Belə deyək də, yarım müdafiə indi Kop Miners istəyirlər. Kop Miners. Əsas Ederson'dan Kop Miners bu dəqiqə istəyirlər. Ederson'u başdan da istəyirəm.
bu Samajic'dan Kolbani biraz hücum tərəfdə, onu deməyək də. Belə sırf o tərəfləri. Bir də ki, o qardaş oğlunu istəyirlər. Kakoy? Depaul. Depaul şey niyə oynamırdı? Flak... Niyə yox? Duşa? Flak şeydir. Five yellow card. Haa, o bu, o da. Maldiz. Kvaraselya ilə. Kvaraselya. 34-də onu sarı ya. Bir dənə gözlə, bir dənə gözlə. Kim? Kvaraselya, onu sarı. Bu bilmir ki, onun adı Paraskelya. Paraskelya. Qardaş, mən sizin Domino məclisləriniz komentat- olmur. Bizim komentatımız ona Paraskelya deyir. Təbii meyvə dilimli Berga çay əhvalınızı dəyişdirəcək. Bəlkə bir Berga. Milandan qələbə lazımdır məncə. Elə qələbə mən narıma xoşma gəlmir. Mən başlayıram elə qələbə. Ən sevdiyim qələbələr. Mən də. Bütün oyunu oturub baxırsan ki, nəsə olsun, 3-0 oyunda. Zordur da. Yuxuladım elə. O seriya odur da. Bax seriya odur da. Qəşə oyunlar var. Qəşə oyunlar var. Fiorentina Roması qəşə oyunu. Milana yorulmamaq lazım idi. Çıxdılar yola. Amma prosta necə qalayım, Kalabriya yoruldular. Kimi? Deyin, yorma mə. Seko Grakavcı kimi. Kalabriya deyirlər. Aydın bayram burada. Kalabriya bir dənə ideal dizindən qoydular. Sədən mədə yadam. Adam durdu. Kalabriya vuruş qalmaq. Neyin əmək vuruş qalmaq? Mənə xayiş edim, Sarin qoğulu var. Sarin, hə, bu yolda qoğulu var, Sarin. Özü yazdı, hə, qoğulamayıblar, özü yazdı. Çünki rəhbərdik buna inanırdı, Bavariyadan sonra deyirdi ki, görürsən, Lotito müəllim Bu nəyəcəyin şikayət elədi ki, niyə oddur? Gək edib, təzdən oynayaqca. Eləyəcəklər, 100%. Milan demirdi, təzdən oynayaq. İlkici şeylər olmuyub, o ucu nəzərin azından ilkisi. İndiyək ki, futbol tarixi olmayan şeyləri istəyir Lotito. Təzdən oynayaq. Lotito, bildiyim, yəni, puldur da. Adam pul. Yaxı, keçən il, o vaxtı Palermo'dan prezent var. İki tutdular keçən il, iki tutmuşlar. Haçan? Keçən il ikinci idi. Bu Sarin qovalar, Sarin deyəndə ki, bu Sarin artıq burada bu heyəti maksimum buydu. İkinci yer tutub, 90 ili Pedro Rodriguez dolar da ikinci üzümsü oynayır zamiyyəndən. Buna bir misal üçün da. Mobil də yaş gedirir, zarafat döyür. Hər bu adam qocalır da. O normal üzümsü olsaydı, o Bavariya ilə 1-0 eləyərdi bu yüzdə. Bu Lazio, bir dənə əlavə edəm. Bu Lazio onu Bavariya ilə 3-0 səfəri ki, 2015-də Kişnazad oynayırdı ya Lazio-da. Leverkusen evdə 1-0 tutdular. Getdilər səhərdə 3-0. Bax, eyni oyun idi. Senari, hə. İkisi də bax, Leverkusen-də də 3-0 səhərdə Bavariyadan bu oyunda 3-0. Yenə oynasa, yenə də eyni şey olacaq. Hə, oynasın, Borussia Mönchengladbach eyni şey olacaq. Bavariya, Mainz-a 8 dənə qol vurur. Baxdıq ki, o tak-tak-tak live skordan gəlirdi bir-bir. Özə başlayanda o vurdu ya. Oyun başlayan kimi o pas verdi boş qapıya. Elə bilin, Braziliya ilə oyundu da bu. Eyni verirlər, sağlar. Nə hara apardınlar sən mən gözlə? Hara apardın? Bura Bavariya, Braziliya. 7 dənə vurmamışlar Braziliya. Zor idi, sən ləzzət eləmişsin. Amma Bavariya 8 dənə vurub, amma... Mən Bavariya üzərində qələbə var deyə. Bavariyan biraz... Xot deyib. 8 dənə vuranda Almanya'da bir xal verirlər ki, eləmə əsas var. Yox, prosta Almanya'da biraz var ki, ay sağ ol, neməsə bu dəqiqə tanklar üstümüzə sürücək. Odur da, Bavariyada o var da. Mən hətta deyirəm, biz deyir deyə Bavariya uzağı Latsiyon keçir. Mən sənə deyəm, Bavariya növbəti rəqəbi də keçir. Məncə özünə gəlib. Mən belə deyim də, Bavariya ilə bu dəqiqə PSG düşsün. Mən yenə deyirəm. PSG gəl, PSG nə gündədir ki? Yox, ümumiyyət, baxma da. Bavariya misal üçün orada açıq fərqdən uduza bilər misal üçün. Real Madrid-də? Yox, uduzmayacaq. İnandım ki, Real uduzmayacaq. Real-la, bir dənə sözümü yaddadır. Real-la Bavariya üçsə, 2011-2012 o Real Bavariya vardı, Ramos Pena. Bax, elə bir şey olacaq. Papa Carlo məncə affetməyirdi, Duxeli. Papa Carlo. Məncə baxarıq da. Görək. Leverkusen-də, yəni, rekorda davam. Orada mən baxdım, açıq xoşuma. Elə bir ki, bütün Almaniya bir dəqiqə oturub çıxıq ki, Leverkusen. Hamı istəyir ki, Leverkusen. Wolfsburg qırmızı aldı. Heç kim spor eləmədi. O nə qırmızı idi, birinci. 2-0, oyunun əvvəlində bir dənə Grimaldon asistindən qol. Oyunun sonlarında da 88 idi, 86 bir dənə qol. Bu dəqiqə amma bu... Amma qəşəng idi o. 2-0. Almaniya Ligasını bu dəqiqə gündəmdə saxlayıb da, Leverkusen. Hə, Leverkusen saxan olmayacaq. Çünki vabşə heç kim beyzə olmayacaqdır. Çox da belə təmək. Başım, bayaq dediyin kimi şeyi müəllimi qovlayıblar, nədə ona da? Sarini, özü çıxıb yevdə. Qurbanı istəyir. Deyir ki, qurban müəllimi, nə bir xəbər oxumuşuq. Amma mən uşaqlarla öz qrupumuzda bir dənə WhatsApp qrupumuz var. Ora müəyyən səslər atmışam. Lazım deyil. Amma istəmirəm burada səni. Eləmə. Zebra atmışam. Zebra atmışam. Media hardan tapır böyük şeyləri, mənə çatmır. Lazio, Lotito yanda. Lotito orada Di Francescosu, Dionisio öldü ki, gəlib, yəni. Abramovic deyir, Valensiya alır. Pusta bu... Abramovic kimdir? Abramovic deyirəm. Kim yox icazə verənlər? Hansı puluna? Onun demək, qardaş oğlu şey vətəndaşıdır. O, atqaz edir. Valensiya alır. Valensiya
Valensiyadır, Marseldir. Bu da gəl dəyişməlidir, qaqaş. Bəli. Onlar zəif olduğu çempionat, bax Sevilla'nın özü olsun. İspanya çempionatı mənim üçün Valensiya, Sevilla, o Matalı, Villalı, Valensiya var idi. Bilirdim ki Barcelona o səfər oyunda misal bir-bir zad oynaya bilər. Oynaya bilər, amma yetində yenə də üçlü. Yo, yetində amma bax Sevilla güclü, o Palop zad yana vaxtlara kanlı. O vaxtda futbol vardı. Ümumiyyətlə rəqabət vardı. Atletico bir də görsən bir dənə dişləyirdi kimisə. Amma indi baxsan Barça, Real. Dişləyənmirlər. Dişləyənmirlər, indi udurlar. Inter dişləməsinə görə dişləyirlər. Atletico. Əş, baş şeydi Atletico elə getsin. Kimə ödüblər ki, 0-10 dərdini çəkdi. Griezmann'ın da. Stasiya, o qəşəm bir dən statistika var. O Griezmann güləndən sonra, sosial şəbəkədə, Real'ın oyundan sonra. Ondan sonra Atletico bir dən də oyunu odmuyorsan. Qəşəm, ya bunu da ucuzacaqlar, fişok taadı getdi. O şimdi Leticia'nın baş məşqçisinin kəllə vurmağını görmüşdür. Daversa. Onu görmədi. Daversa. Bak, Daversa. Bak, adamın kariyerasının ən böyük uğuru bu. Yo, kəllə parması. Vurub. Yo, yo, nə parmada nə? O da versan parması. Qaqaş. Jervinho'nun azadından seriyada yani. O qeydə yani. Ya, mən biləm. Sən overall deyirsən ki, belədir. Overall yani çox adam tanımır da. Tanımır yani. Amma yani bu dəqiqə çox adam ondan da. Danışır, hə. Düzdür. O kəllə yerlidir. Özü kimə kimə vurub kəlləni? Henry. Thomas Henry. Burası Thierry yox. Thomas şey, Inter penalti vurmayan qədər. O yaxşı vurub. Onu yaxşı vurub orada. Onu gəlir onda vurardı. O qırmızı alıb çıxmışdı. O qırmızı aldı çıxdı. Rəhbərliyi dedi ki, bizə belə məşqçi lazım deyil. Amma seriyada... Yox, evet. Thomas Henry də qırmızı almışdı. Alıblar, məsələn, almayıblar. Dəymişlər. Orada zaten Verona 18-dən oyuncusunu satıb. Adamı komandadan qoyurlar məşqçini. Və seriya ona 4 oyunluq ban verib. Yəni, bu demək ki, adam təzdən işə düzəlsə, 4 oyun oynadı. Var, var. Təxminlərə keçirik. Atletico Madrid Barcelona. 1-2. 1-2 Atletico Madrid Barcelona. 2-1. Fərqli deyə də. Inter-Napoli. 3-1. Bu nə həftələrdə İtaliyada. Mart-ayı qırğın deyə. 3-1. 4-0. 2-1. Dortmund-Eintracht Frankfurt. Dortmund-Eintracht. Dortmund 1-0 edər məncə. 2-3. Eintracht aparır. Eintracht, Dortmund-a 1-0 deyirəm. Almaniyada 1-1 qalarlar bunlar. Bir-bir qalmazlar, Dortmund da da qalırlar. Ayin. West Ham, Aston Villa. Mən bu dəfə Aston Villa haqqında tərifləməyəcəm, mənim kapitanım fəntəzdə. Prost istəyirəm bu formalarını görə belə. 0-0. Mən sərf eləmir. Çi-çi, niyə? Oli Watkins yenə salmışsa. Dedi ki, Aston Villa mütləq baxaq. Açdım birinci stəm, birinci stəm cəmi 3 dən udar olub. Haa, birinci stəm, birinci stəm. Açdım ikinci stəm, 2-4 dən vurublar. Sən demək, gələk oradan baxardın. 2-0-dan sonra qırmızı olmuşdan öyrə. Boşum, West Ham Aston Villa 2-2. 0-0. 0-0. Mən totem eləyim də bu, yaxşı. 0-2 Aston Villa xeyrinə. Bergamın baş sponsorluğu ilə Vuzilla Media kanalında Avropa Əhval Verişi növbəti verişinin sonuna gəlib çatdıq. Bizi izləməyi unutmayın. Sağ olun.